Cənubi Qafqazın dərin vadilərində füsunkar şəhərkənarı mənzərə yerini faciə və qarışıqlıqlara verir. Dünyanın ən həssas sərhədlərindən biri boyunca toqquşmaların yenidən baş qaldırması məni növbət dəfə Azərbaycana, illərlə daha yaxından tanıdığım ölkəyə qaytardı. Bu yaxınlarda şimal sərhədi boyunca Tovuz şəhəri yaxınlığında Azərbaycan və Ermənistan orduları arasında günlərlə şiddətli döyüşlər baş verdi. Hər iki tərəf itki verdi. Dağın bu tərəfində Azərbaycan əsgərləri Birinci Dünya Müharibəsindən səhnələri xatırladan səngərlərdədirlər. Azərbaycanla Ermənistan arasında soyuq münaqişə bir neçə gün bundan əvvəl kəskinləşdi. Azərbaycan əsgərləri səngər qazıblar, onlar müşahidə aparırlar. Neytral ərazidə hər hansı hərəkət izləyirlər. Aydındır ki, gərginlik yüksəkdir. Döyüşlər hər an yenidən başlaya bilər. Sovet İttifaqından ayrılıb müstəqil olandan sonra 6 illik müharibədən bu yana iki ölkə arasında dondurulmuş münaqişə hökm sürür. Tovuzdakı toqquşmalar bunun daha bir tam miqyaslı müharibəyə gətirib çıxara biləcəyi ilə bağlı narahatlıqlara səbəb oldu. Mən döyüş başlayan ilk saatlardan, ilk dəqiqələrdən sırf döyüş mövqeyindəyəm. İlk öncə düşmən iri çaplı silahlarından, minatanlardan, digər iri çaplı silahlardan atəşə başladı. 3 gün təxminən şiddətli döyüşlər getdi. Döyüşlər vaxtı mən də döyüşlərdə iştirak elədim. Hansı ki düşmənlə bilavasitə təmas xəttində. Dəfələrlə düşmən təxribat törətməyə, hansı ki bizim torbaqlara keçməyə çalışsalar da onların təxribatının qarşısı qüvvələrimiz tərəfindən alındı və düşmən geri otusturuldu. İki tərəfi ayıran günəşdən yanmış vadi minalarla doludur və onun mərkəzində Azərbaycan qəbristanlığı yerləşir. Hətta dünyasını dəyişənlər belə bu münaqişə ucbatından son mənzillərində rahatlıq tapa bilmirlər. Tovuz rayonunun adı minilliklər bundan əvvəl burada məskunlaşmış iki qədim türk tayfasının adından götürülüb. Bura Xəzər regionunun ən zəngin kənd təsərrüfatı mərkəzlərindən biridir. Bura hətta konyak istehsalı ilə də məşhur olub və bir zamanlar bütün Rusiya bazarını təmin edib. Biz Tovuza doğru hərəkət etdikcə, Xəzərin sonsuz üfüqü sanki onun zəngin mavi sularına qərq olurdu. Lakin tezliklə buradakı sakitlik qəddarcasına pozulacaq. Burada siz şiddətli atəşə tutulmanın dağıdıcı nəticələrini görürsünüz. Azərbaycanın Tovuz şəhəri yaxınlığındakı bu kənddə çox sayda evə ziyan dəyib. Dünyanın müxtəlif yerlərində gördüyümüz çoxsaylı münaqişələrdə olduğu kimi, bu cür döyüşlərdən ən çox bu evlərdə yaşayan dinç sakinlər ziyan çəkir. Burada hər yerdə 30 illik münaqişənin izləri var və bu yaxınlardakı döyüşlər acı xatirələri yenidən alovlandırdı. Həlak olanların xatirə lövhələri həyatda qalanların acısına dəlalət edir. "30 ildir ki, hər zaman ermənilər hücuma keçirlər. Biz dururuq, onlar isə hücum edirlər. Biz hər zaman dostluq istəmişik. Ona görə də sülh məsələlərini müzakirə etmişik. Biz oturub gözləyirik. Biz onların bizim torpaqlarımızda gəzdiyini görürük. Biz onlara atəş aça bilərik, amma bunu etmirik. Onlar isə gəlib bizimkiləri atəş açıb, onları öldürürlər. Onlar təkcə burada deyil, bütün sərhədyanı ərazilərdə atəş açırlar. Məncə onlar bunu qəsdən edirlər ki, biz qəzəblənib onları öldürək. Bizim qardaşlarımızı, uşaqlarımızı, dinç sakinləri öldürürlər. Sonra da ağlayırlar ki, bizə kömək edin. Bu bizim torpağımızdır, Azərbaycan torpağıdır." The renewed fighting with Armenia came less than a week
Ermənistanla döyüşlər, Azərbaycan prezidenti İlham Əliyev Ermənistanla göründüyü kimi ümidsizcəsinə dalana dirənmiş diplomatik danışıqları sərt tənqid edəndən təxminən bir həftə sonra yenidən başlandı. Ermənistan Azərbaycan torpaqlarının 20%-ni Dağlıq Qarabağ və ətraf rayonları işğal edib. Bakıda söhbət etdiyim rəsmi şəxslər mənə dedilər ki, davam edən gərginliklərin əsasında işğal dayanır. Biz sonuncu dəfə görüşəndə Ermənistanla dalana dirənmiş sülh danışıqları ilə bağlı ehtiyatlı optimizm hissi var idi. O vaxtdan bu yana nə dəyişib? Əslində Azərbaycanın bəzi gözləntiləri var idi. Paşinyan hakimiyyətə gələndə Azərbaycan gözləyirdi ki, ola bilsin Paşinyan əvvəlki Ermənistan rəhbərliyindən fərqli siyasət yürüdər. Mən həmçinin prezidentimizin Paşinyanla düşənbədəki görüşünü xatırlatmaq istəyirəm. Ermənistanın baş naziri xahiş etdi ki, onlara biraz vaxt verilsə, onlar Ermənistanın daxilində təmizləmə işləri aparaq, parlament seçkilərinə hazırlaşa bilərlər və s. Azərbaycan tərəfdən biz danışıqlar prosesində konstruktiv iştirakı təmin etdik, vaxt verdik, öz tərəfimizdən atəşkəs rejimini təmin etməyə çalışdıq. Lakin əfsuslar olsun ki, biz bunun qarşılığını görmədik. Ermənistan tərəfi, Ermənistan hökuməti öz destruktiv siyasətini davam etdirdi. Bu, ilk növbədə Ermənistanın hücum xarakterli hərbi doktrinasından başlayır ki, o yeni ərazilərə, və yeni müharibələrə çağırış edir. Ermənistanın müdafiə naziri də bunu açıq şəkildə bəyan etmişdi. Sonra Ermənistanın təhlükəsizlik naziri bəyan etdi ki, Azərbaycan torpaqlarının bir qarışı belə qaytarılmamalıdır. Və sonra Paşinyan dedi ki, Dağlıq Qarabağ Ermənistandır və nöqtə. İyulun 14-də Azərbaycan cəbhə xəttində yüksək rütbəli generalı itirməklə ən ağır itkilərindən birini verəndən bir gün sonra minlərlə etirazçı Bakıda küçələrə axışdı. Onlar Ermənistana qarşı müharibəyə başlamağa və Ermənistan tərəfindən işğal olunmuş Qarabağ regionunun azad edilməsinə çağırış etdilər. Tovuzdakı toqquşmalardan bir qədər sonra Rusiya ordusu Cənub hərbi dairəsində gözlənilmədən irmiqyaslı hərbi təlim keçirdi. Ermənistanın Rusiya ilə uzun müddətli müttəfiqliyi var. Major military exercise in the southern military district shortly after the Tovuz clashes. Armenia has a long-standing alliance with Russia. Bir müddət əvvəl biz Rusiya ordusunun ölkənin cənub-qərbində, Azərbaycan yaxınlığında irmiqyaslı hərbi təlimin keçirdiyini şahid olduq. Bu sizi narahat etdi mi? Bəli, bizim müəyyən narahatlıqlarımız var idi və biz Rusiyalı tərəfdaşlarımızla açıq şəkildə əlaqə saxladıq. Rusiya həm də qonşu ölkədir. Bu eskalasiyanın ortasında məlumat yayılmışdı ki, Rusiya ölkə ərazisində intensiv hərbi təlimə başlayır və Ermənistan diviziyası da prosesə qoşulur. Lakin bizim müdafiə nazirimiz Rusiyanın müdafiə naziri ilə danışıqlar apardı və bizə bir daha təminat verildi ki, bu iki hadisə bir-biri ilə heç bir halda əlaqəli deyil. But despite the reassurances, reports surfaced. Lakin təminat verilməsinə baxmayaraq, Kremlin döyüşlərin ortasında İranın hava məkanı vasitəsilə Ermənistana yüzlərlə ton silah göndərməsinə dair məlumatlar yayıldı və Rusiya prezidenti Vladimir Putinlə telefon danışığı zamanı Azərbaycan prezidenti İlham Əliyev silahların daşınması məsələsini birbaşa qaldıraraq narazılığı bildirdi. Azərbaycanın uzun müddətli strateji müttəfiqi olan Türkiyə Azərbaycan hərbiçiləri ilə birgə hərbi təlimi vasitəsilə reaksiya verdi. Ermənistana mesaj bir mənalı oldu. Azərbaycan və Ermənistanın atəşkəs razılaşmasını texniki olaraq 1994-cü ildə imzaladıqlarına baxmayaraq, o vaxtdan döyüşlər vaxtaşırı olaraq baş verib və Azərbaycanın hərbi rəhbərliyi xəbərdarlıq etdi ki, əgər gərginliyə gətirib çıxaran əsas səbəblər həll olunmasa, qarşıda daha çox döyüşlər gözlənilə bilər. Ancaq bir hərbiçi olaraq bizim vəzifəmiz, bizim funksiyamız müharibəyə hazır olmaqdır. Və Azərbaycan ordusu da istənilən halda münaqişənin hərbi yolla həll olunmasında iştirak edə bilər. 2016-cı ildə Azərbaycan ordusu münaqişənin hərbi yolla həll olunmasının bir qism hissəsini göstərdi. Ona görə də biz bir ordu olaraq müharibəyə hazırıq. Azərbaycan İsraildən dronlar almaq üçün küllü miqdarda vəsait sərf edib və bu yaxınlarda Türkiyədən Bayraktar dronları almaq üçün razılaşma imzalayıb. Bu dronların döyüş meydanında nəzərə çarpan effekti oldu. Ali Baş Komandanın tapşırığına əsasən
2014-cü ildən başlayaraq Azərbaycan ordusunda geniş miqyaslı islahatlara start verilib. Xüsusilə şəxsi heyətin komplektləşdirilməsi məsələsi, xüsusilə ordunun modernizasiyası məsələsi, silahlanmaya ən yüksək dəqiqliyə malik silahların alınıb yerləşdirilməsi məsələsi. Erməni tərəfi etkilərinin çox az olduğunu desə də, amma bizim apardığımız çəkilişlər və əldə etdiyimiz əməliyyat məlumatları onu deməyə əsas verir ki, ölü və yaralı olaraq düşmən tərəfi yüzlərlə itki veribdir. The geopolitics of the clashes have potentially far-reaching consequences. Qarşıdurmaların geosiyasəti dərin fəsadlara yol aça bilər. Milyardlarla dollar enerji ehtiyatlarına nəzarət təhlükə altında ola bilər. Winston Churchill'in bir məşhur sözü var. Əgər neft kraliçadırsa, Bakı onun taxtıdır. Sonuncu döyüş strateji Gəncə dəhlizinin mərkəzində baş verdi. Bu ticarət dəhlizinin eni cəmi 100 kilometrdir və tonlarla enerji ehtiyatı Rusiya və İrandan yan keçməklə qərbə 3 əsas neft və qaz kəmərləri vasitəsilə məhz buradan göndərilir. Mən Ermənistanla gərginliyin qlobal neft axınına necə təsir edə biləcəyini daha yaxşı başa düşmək üçün SOCAR-ın vitse-prezidenti Elşad Nəsirovdan müsahibə aldım. The situation is really serious. Vəziyyət həqiqətən də ciddidir. Çünki söhbət təkcə Azərbaycanın təhlükəsizliyindən getmir. Bu infrastruktur Avropanın enerji təhlükəsizliyini təmin edir. Əgər siz şimalda Barents dənizindən cənubda Fars körfəzinə qədər Avrasiyanın xəritəsinə nəzər salsanız görərsiniz ki, Azərbaycanı kəsən meridian xətti cəmi 3 ölkəni kəsir. Şimalda Rusiya, cənubda İran və mərkəzdə Azərbaycan. Beləliklə, Xəzərin enerji ehtiyatlarının Avropa İttifaqına daşınmasını təmin etmə iqtidarında olan yeganə dəhliz Azərbaycan, Gürcüstan və Türkiyə marşrutudur. Milyonlarla Azərbaycanlının işğal olunmuş Qarabağda ata-baba şəhər və kəndlərindən kütləvi şəkildə didərgün düşməsi Azərbaycanla Ermənistan arasındakı ixtilafda mərkəzi məsələdir. Azərbaycan diasporunun nümayəndələri deyirlər ki, Ermənistanla birgə yaşayış nə vaxtsa mümkündür, lakin torpaqlara qayıtmadan uzun müddətli sülh real görünmür. Ermənistanla Azərbaycan arasındakı dövlət sərhəddində bu yaxınlarda baş vermiş gərginlik və Ermənistan silahlı qüvvələrinin hücum etmək və daha çox Azərbaycan torpaqlarını işğal etmək cəhdi bir daha vəziyyətin nə qədər həssas olduğunu nümayiş etdirdi. Bizim məşğul olmalı olduğumuz vacib məsələ bu münaqişəni mümkün qədər tez həll etməkdir. Çünki 30 ildir bu cəzasızlıqdan istifadə edən Ermənistan Respublikası hələ də işğalını davam etdirir. Azərbaycanın Dağlıq Qarabağ regionunu və ətraf rayonlarını işğal altında saxlayır. Bu dəfə gərginliyi Azərbaycanın işğal olunmuş ərazilərində deyil. Azərbaycanın Dağlıq Qarabağ regionundan təxminən 130 km aralıda baş verdi. Bu da onu göstərir ki, bu, Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycana qarşı əvvəlcədən planlaşdırılmış hücum olub. Ümid edirik ki, gün gələcək, biz doğma torpaqlarımıza qayıdacaq. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazi bütövlüyünü bərpa edəcəyik. Pozulmuş hüquqlarımızı bərpa edəcəyik. Bu atəşkəslər ömürlük davam etmək üçün nəzərdə tutulmuyor. Ona görə də bu münaqişəni mümkün qədər tez həll etmək bizim üçün çox vacibdir. Əks halda bu gələcək nəsillər üçün çox ağır yük olacaq. Tarixin yükü daşımaq üçün ağır ola bilər. Azərbaycanın 1918-ci ildə erməni bolşevik qüvvələrindən qısa müddətə 2 il azad olmasına həsr olunmuş abidə Bakının qədim şəhər kimi tanınan hissəsində ucaldılıb. 1918-ci ildə Azərbaycan Demokratik Respublikası yaradılanda Bakıda qətliam törətmiş bolşevik və daşnaq qoşunlarına qarşı döyüşmək üçün Türkiyə Azərbaycana qardaş kimi əl uzatdı və 2018-ci ildə 100 il sonra rəmz olaraq Azərbaycan və Türkiyə silahlı qüvvələri qədim və yeni uniformalarında Bakı küçələrindən yürüş etdilər. Dondurulmuş münaqişə ola bilməz. Münaqişə tam həll olunmayana qədər münaqişə olaraq qalır. Əks halda o alovlana bilər.
Və Azərbaycanı yenidən tərk etməyə hazırlaşarkən məni belə bir sual düşündürməyə bilmir. Görəsən, biz bu sonsuz gözəlliklər diyarında daha bir döyüşü, sonu görünməyən münaqişəni işıqlandırmaq üçün nə vaxt qayıdacağıq?